İndi haqqında danışacağımız ərazi aidiyyatı qurumlar üçün sanki unudulub. Maşınların necə gəldi saxlanıldığı, piyadaların yolu hardan gəldi keçməsindən tutmuş hər cür problemin yaşandığı inşaatçılar metrosunun yaxınlığından danışırıq. İllərdir müşahidə edilən vəziyyət heç kəsi maraqlandırmır. Nəzarətsiz qalanların ərazidə yaratdığı xaosu bəlkə bu dəfə görən olar deyib bir daha ekranlara gətiririk. İnşaatçılar metro stansiyasının bu ərazisində metronun iki giriş-çıxış nöqtəsi var. Aralarındakı məsafə də o qədər də uzun deyil, hardasa 100-150 metr olar. Amma sürücülər bu məsafədə avtomobillərini elə bir şəkildə park edirlər ki, sözün əsl mənasında burada xaotik vəziyyət yaranır. Taksilərə yoxdur parklanma yeri. Adi maşınlar gəlib dayanıb, taksilər biz heç yanda dayana bilmirik. Yol da dar olduğu üçün, yəni birinci cərgədə hər zaman avtomobillər saxlandığı üçün artıq digər sürücülər çox çətinlik çəkirlər parkovka etməyə. Dayanmağa yer yoxdur da, hər tərəfdə park edib gediblər. Qanun çıxıb elə, görürsünüz də necə saxlanmışam. Mən məcburam qızımı götürməliyəm, gəlmişəm. 3 dəqiqə, 5 dəqiqə götürüb əziyyət çəkirik ki, necə və necə götürək. 40 manatda dayanma durma cərməsi var. Bir neçə il öncə günün pik saatlarında yaşanan bu vəziyyətin indi konkret saatı da bəlli deyil. Həftənin şənbə bazar günləri də daxil, inşaatçılarda rahat hərəkət olduqca qəlizdir. Şəxsi avtomobil taksiyə, taksi motosikletə, motosiklet piyadaya, piyada avtobusa qarışıb. Nə keçmək olur, nə dayanmaq. Hə, dayanmaqdan söz düşmüşkən, bunu edə bilməyənlərə xüsusi xidmət də var. O da təbii ki, ödənişsiz deyil. Buradakı parklanmanı, bu vəziyyəti illərdir ənənəvi qaydada gördüyümüz bu cür formada sarı jiletlilər həyata keçirir. Necə həyata keçirir, o da göz qabağındadır. Amma burada göz qabağında olmayan bəzi nüanslar var. Məsələn, dırnaqarası xidmətin qarşılığı. Kimdir, yəni siz necə burada saxlamışsınız? Geniş yarışa mani olan yerdir də bura. Parkovşik dedi, parkovşik. İndi ona ödəniş eləyəcəksiniz? Xeyr. Pul verib harda gəldi saxlayanlara, pul alıb nəqliyyatın hərəkətini iflic edənlərə nəzarət də var. Özü də müasir kameralarla. Buradakı vəziyyətə nəzarət etmək üçün, nizam-intizam yaratmaq üçün dayanma durmaya görə bu cür formada kamera quraşdırıldı. Amma görünən odur ki, bu kamerada öz funksiyasını düzgün yerinə yetirmir. Əgər yetirsəydi, onda avtomobillər bu cür formada ikinci, üçüncü zolaqda saxlamazdı. Ən qəribəsi isə odur ki, bu vəziyyət hələ nə vaxta qədər davam edəcək bilinmir. Bəlkə paytaxt üzrə zonalara bölünmüş parklanma xidməti burada da tətbiq edilərsə, vəziyyət nisbətən düzələr deyə bəzi ümidlər var idi. Amma aidiyyatı qurumdan aldığımız cavab fərqli oldu. Yerüstü Nəqliyyat Agentliyindən deyildi ki, hələ ərazidə parklanma yerlərinin təşkili ilə bağlı nəqliyyatın axını təhlil edilir. Nəticələr emal edildikdən sonra ödənişli parklanma yerlərinin yaradılması məsələsinə baxıla bilər. Bəs nəticələr nə zaman emal ediləcək? Bu, sual olaraq qalır. Gülnar Ələmdar qızı, Vüqar Məmmədov, ARB Xəbər.